Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Sizə aprel ayının 23-nə olan hava haqqında məlumatı təqdim edirik. Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Lakin 22-sindən 23-nə keçən gecə və axşam bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Şimal-şərq küləyi əsəcək. Temperatur gecə 11-15 dərəcə isti, gündüz 20-25 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava gündüz əsasən yağmursuz keçəcək, lakin gecə və axşam bəzi yerlərdə arabir yağıntılı olacaq, şimşək çaxacaq. Ayrı-ayrı yerlərdə qısa müddətə intensivləşəcək, dolu düşəcək. Gecə və səhər bəzi yerlərdə arabir duman müşahidə ediləcək, mülayim şərq küləyi əsəcək. Temperatur gecə 10-15 dərəcə isti, gündüz 24-29 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə isti, gündüz 15-20 dərəcə isti təşkil edəcək. Havalar nə qədər dəyişsə də sizin əhvalınız daim xoş olsun və heç dəyişməsin. Görüşənədək.